Azərbaycanda daha bir tələbə vəfat edib. Doğru xəbər Azərbaycan Qafqaz İnfo İstinadən bildirir ki, bu barədə onun təhsil aldığı Azərbaycan Texnologiya Universitetinin sosial şəbəkə hesabında paylaşım edilib. Bildirilib ki, universitetin turizm işinin təşkili ixtisasının 3-cü kurs tələbəsi olan Ergün Əliyev dünyasını dəyişib. Onun hansı səbəbdən ölməsi barədə isə məlumat verilməyib. Ergünün foto görüntüsünü sizlər üçün də təqdim edirik. Allah rəhmət eləsin.